Hi, my dear students. I am Amed Vaginel, teacher of Baku State Communication and Transport College and the Technical University, again with you. Salam, aziz tələbələr. Mən Bakı Dövlət Rabitə və Nəqliyyat Kolejinin İngiliz Dili Müəlliməsi Texniki Universitet nəzdində yenə də sizinləyəm. Deməli, bugün, aziz tələbələr, mən sizə vaxtı öyrədəcəm İngiliz dilində. Today I'll teach you time in English. Və bilirəm, çoxlarınız kifayətlənirsiniz elektron saatdan, lakin dərindən bilmək üçün saatı, hətta çoxlarınız bilsəz də dərindən saatı, bugün təkrarlasaz yaxşı olar. Bilməyənlər də öyrənsə çox əla olar. It will be excellent. Çox əla olacaq. Deməli, ingilis dilində 15 dəqiqə demək olmaz. Mən, deməli, bura qeyd etmişəm sizin üçün, ümumiyyətlə, hər bir əşyanın dörddə bir hissəsi ingilis dilində quarter kimi istifadə olunur. Quarter. Saatda da 15 dəqiqə kvota kimi istifadə olunur. Onu yaddan çıxartmayın. Yarısı və işləmiş. Əvvəl başlayım işləmişdən. İşləmişdə biz istifadə edirik past. Diqqət yetirin ki, past. Past. İşləmişdə istifadə edirsiniz past. Görürsünüz? Çox maraqlıdır. Və deməli, bunu istifadə edəndə, misal üçün, 21-10. 21-10. It is, mütləq deyirsiniz. It is 10. 10 dəqiqə işləyib, misal üçün 10-a. It is 10 past 9. Nəyə görə siz deyirsiniz ki, biz 9 deyirik? Axı, 10-a işləyib. Xeyr, siz onu istifadə edirsiniz ki, 9-dan keçib 10 dəqiqə. Və yaxud 15 dəqiqə işləmiş 10-a, 21-15. Siz istifadə edirsiniz. It is quarter. 15 dəqiqə demək olmaz. Past 9. It is quarter. Görürsünüz? Quarter. 15 dəqiqə. Biz istifadə edirik. Quarter. Deməli, əziz tələbələr, işləmişdə siz istifadə edirsiniz. Past. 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 Mən yenə də deyirəm. İndi siz saatə diqqət yetirin. It is 25. 25 dəqiqə işləyib. Past 6. 25 dəqiqə işləyib 7-yə. Mən demirəm 7. Mən deyirəm 6. 25 dəqiqə işləyib 7-yə. It is 25 past 6. Əziz tələbələr, gəlirəm, çatıram yarısına. Yarısına. Yarısı bizdə istifadə olunur half past. Half past. Əgər siz demək istəsəz ki, 9-un yarısıdır. Mən yenə də sizə bunu şifahi izah edəcəm. Siz deyəcəksiniz, yenə də it is mütləq. It is half past. 9-un yarısı, siz deyəcəksiniz 8-in yarısı. 8. It is half past 8. 9-un yarısı. Yəni 8-dən yarı keçib. Half ingilis dilində yarıdır. Half ingilis dilində yarıdır. Half past yarısı. Misal üçün, siz deyəsəz 7-nin yarısıdır. Biraz biz oxu qabağa çəksəz, olacaq yarısı. Siz istifadə edəcəksiniz. It is half past 7. No, 6. Nəyə görə? Çünki 6-dan keçib. 7-dən keçməyib, əziz tələbələr. 6-dan keçib. 7-dən keçməyib. Və axırıncı, mən gəlirəm, çatıram, qalmışa. Qalmışa. Deməli, bizdə burada istifadə olunur. To. To. Əgər siz deyirsiniz ki, 10 dəqiqə qalıb 8-ə, siz deyəcəksiniz, it is 10 to 8. Burada olacaq, siz dəqiq deyəcəksiniz vaxtı. Dəqiqliyilə deyirsiniz, 1 saat qabaq olur bizdə ancaq işləmişdə və yarısında. Əziz tələbələr, o da ki, siz bilirəm ki, sizdə indi çoxlarınızda sual yaranır ki, Günel müəllimə, ant meridiam nədir? Yəni, am və pm post meridiam nə deməkdir? Əziz tələbələr, deməli, before noon 12-yə qədər, noon gün orta 12-dir. Mən burada şəkilli lüqətdə sizə istifadə edəcəm bugün. Yəni, yeni sözlər sizə yazdıracam. Belə bir saatlardır, görsünüz. Noon nə deməkdir? Noon, baxın, görsünüz. Bax, burada bu söz istifadə olunur. Yəni, 12-dir. 12, gün orta 12. İngilislər ona deyir noon. Deməli, before qabaq, before noon olur. Ant meridiam. Lakin, 12-dən sonra, gün orta noon-dan sonra, afternoon istifadə olunur post meridiam.
Görürsünüz. AM, PM. Misal üçün, mən eğer deyirəm ki, səhər 9-un yarısıdır, mən deyirəm, it is half past 8 AM. Eğer mən deyirəm, axşamı 8-un yarısı, mən deyirəm, it is half past 7 PM. Əziz tələbələr, diqqətli olun. Və sözlərimiz bugün hələ sadə aid, mən sizə şəkilli lüğətlər istifadə edəcəm. Burada bizdə siz bildiyiniz kimi morning, səhər, afternoon, günorta, evening, axşam, noon, günorta, 12, görürsünüz, midnight, gecə 12, görürsünüz, diqqətli olun, day, gün, night, gecə. Və bizdə burada belə şəkil var, əgər istəsəz özünüz üçün bir dəftər açıb və şəkildə izah edə bilərsiniz. Saatlar var burada, hər bir saatda saat neçədir? Çox, yəni sizə bu faydalı olar. Şəkilli lüğət, let's go, mən həmişə istifadə edirəm. Burada hər bir, yəni dərsin şəkildə olaraq, şəkilli olaraq sözləri istifadə olunub. Hər bir dərsdə mən sizə şəkildən, meyvələr ayrılıqda, Arzu Yaşardandan istifadə edirəm. Amma bu şəkilli lüğət daha yəni, rahat olar, elementar, beginner, elementar dərəcədə. Söz ehtiyatınız yavaş-yavaş möhkəmləndirmək üçün. Əziz tələbələr, today enough I think and inşallah see you next lesson. Stay home and save yourselves. Bye.